Salam, hər vaxtınız xeyir olsun, əziz xanımlar. Hər birinizi xoş gördük. Bugün çox asanlıqla başa gələcək bir resept bölüşmək istəyirəm. Əgər ürəyiniz paxlava istəyirsə, bunu həmən edə bilərsiniz. Çox gözəl bir reseptdir. Şərbəti üçün 2 stəkan su və 2 stəkan şəkər tozunu qaynadırıq. Və qaynayanda bir ədəd, bir dilim limon əlavə edirik. Şərbətin üzərində bu cür köpüklər olanda artıq şərbətimiz hazırdır. İndi isə keçək xəmrimizi hazırlamağa. İsti südümüz var. İlıqdan biraz istidir. Bir stəkan və bir stəkanda bitki yağı əlavə edirik. 2 xörək qaşığı üzüm və alma sirkəsi fərqi yoxdur. Bir ədəd yumurta. Və 100 qram quru yağdan, yəni kərə yağı və yaxud da margarin fərq etmir, əlavə edirik. Və indi isə 5 stəkan undan istifadə etmişəm mən. Ola bilər, unun kalitəsindən asılı olaraq bilərək dəyişə bilər. 4 stəkan undan sonra az-az istifadə edin, az-az əlavə edin unu. Və qabartma tozu, 1 ədəd qabartma tozunu unun üzərinə əlavə edirik. Və xəmirimizi yoğururuq. Yumuşaq, ələ yapışmayan bir xəmir yoğurulur. Və qıraqda 2 stəkan rəndədən keçirilmiş qoz ləpəsi əlavə edirəm, qarışdırıram. Və xəmirimiz hazırdır. Xəmirimizi gözlətməyə ehtiyac yoxdur. Yağlanmış qəlbimizə, soba listimizə xəmiri əlavə edirik və hər tərəfə yayırıq. Eyni formada hər tərəfə yayırıq, üzərini düzləşdiririk və adi 4 bıçaq da kəsə bilərsiniz. Paxlava formasında da kəsə bilərsiniz. Mən paxlava formasında kəsirəm. Yəni, inanın ki, sırf paxlava dadıdır. Çox asan başa gəlir. Bilirsiniz, paxlava hazırlamaq, yuxa yaymaq etmək biraz uzun prosesdir. Amma bunda yuxa yaymaq yoxdur. Adi piroq xəmiri kimi qatırıq. Çox asanlıqla, çox ləzzətli bir şirniyyat əldə edirik. Və istəsəniz paxlava kimi üzərinə qoz, fındıq, badam nə istəsəniz qoya bilərsiniz. Mən qoz əlavə edirəm. Yəni istəsəniz qoymaya da bilərsiniz, sadə də edə bilərsiniz. Heç bir fərqi yoxdur. Yəni bu zövqdən və istəkdən asılı olan bir şeydir. 200 dərəcə sobada təxminən yarım saada yaxın müddətdə bişiririk. Bişirəndən sonra çıxardıram və kəsdiyim hissələrin ardından yenidən gedirəm. Görürsən, üzərindən gedirəm. Daha sonra isə şərbətimizi əlavə edirik. Qeyd edim ki, vacib detallardan biri də bu hissi. Əgər piroqumuz istidirsə, şərbətimiz mütləq soyuq olmadı. Ona görə ilk öncədən şərbəti hazırlayıb soyutmuşdum. Və bütün şərbətin qalanını əlavə edirəm. Şərbəti tamamilə canına çəkir. Baxın görüntüsünə, elə bil ki, paxlava resi adi paxlava kimi görsənir, qatları görünməsə də içi adi paxlavanın içi kimidir. İnanın, çox ləzzətlidir, çox da gözəl alınır. Siz də sınayın, sınamağınızı tövsiyə edirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin. Yeni videolarda görüşmək üzrə.